Ve buyurun. Bize bir zəng var. Bildirir ki, iki kəlmə Vasifdən danışmaq istəyirəm. Bir də yazıb ki, şərəfsiz Vasifdən. Buyurun. Ay, mən bir iki kəlmə bu Naxçıvandan danışmaq istəyirdim. Bu Naxçıvanda vəziyyət bilirsən necədir? Necədir? Elə biləsən ki, lap indi tamurlar bağlıdır, lap açıq olan vaxtı. Bir kilo alında kartoşka gətirəməsən, yani bizim o çox kəndlərimiz var ki, yani kartoşka zat açılmır. Ancaq bunların gətirdiyi, o, nə deyim, o, Türkiyədən istər yandan olsun, atılmış kartoşka ki var, hansı zibili atılmış kartoşka, onları gətirdilər tökürlər tükənlərə, Aha. Artık böyle tükenler almışsınız da özleri indi de. Kim ne işlerdirse onların malını satmalıdır. Aha. Bütün tükenlerde. Demek o xarab kartuşkanı alıp yemelisin. Eğer İran'a gittin ya Türkiye'ye gittin. Elinde iki kilo kartuşkanı getirmezsen yani mümkün değil. Aha, bilirik, bəli. Yani her şey... Ben niye de belə Ya deyim? her Kimdir şey bunun bu. başında dayanan? Niye belirlirler? Da bunun başında da duran diyende ki de Naxçıvan bəllidir ki Naxçıvan kimlerin elindedir. Yani blokadadır, mümkün değil ki orada bir kelime söz deyəsən. Yani adamın nesli kökünü aparır burada, döyüb öldürürler. Hepsinin Ve burada bakırınızda necə var. azad söz Yani kanalında nasıl demək var? mümkündür deyirsiniz. Deyin de. Burada mümkündür. Orada deyə bilmirsiniz. Burada deyin. Bak bir de ki, bu, ne deyim, bu Naxçıvanın hərbisindən demək istəyirdim. Hı. Vallahi billahi, Naxçıvanın hərbisindən Kur'an'ın and olsun, yani o ite o yemeği vermezler ki, Naxçıvan'da hərbçilere o yemeği verirler. Hı. Bak Kur'an'ın and içine. Yani ite o yemeği vermezler ha. Mümkün değil. Naxçıvan'da kimin uşaqları zadı Naxçıvan'da haftada bir defa yemek satıp aparır. İndi ben bilmiyorum da, indi onların dost tanışları zadı. Oradan buradan Bakı'dan zadı, başka rayonlarda olanlardan mesela şey değiller, çağırırlar, konerlerler. Yoksa belə də məsələn bir şey də yemək də gəlmədi o it yeməyin yeməlisən. Yani nə saldata, nə orada insanlara, yani hörmət, izzət, yani açıq deyirəm də. Naxçıvanda günü bu gün, 20 nəfəri, 100 nəfəri bu gün öldürsünlər. Nə Bakının şey, ASTV, PAZTV istəməz, nə də ki, Bakının xəbər olması ki, Naxçıvanda nə baş verdi, nə oldu. O kanalda, yani kimse çıxıb şey edə bilər da bu Elbette. kanalın şey olsun, Xeyr, xeyr, xeyr. muxbiri olsun məndən, jurnalisti olsun. Onu elə kabinetində otur şey mikrofon ağlında onu od vurub yandırırlar. Yani mümkün değil de yarın Naxçıvanda nəsə bir şey açıb ağzını deyəsən ki bu şey niyə belədir, niyə belədir.